qardaşlardan Xocavənddən gəlirik. Salamun aleyküm. Bizim dayımızdır, aqsaqqalımızdır. Qarabağ döyüşlərində də vuruşub, 92-də yaralanıb. Sonra özü könüllü məcbur gəlib, yəni özü məcbur edib ki, mən getməliyəm, döyüşməliyəm. Taktikam var, sağlamlığım hələ ki yerindədir, Allaha şükür. Belə kişilərlə biz fəxr eləyirik, fəxr eləyirik. Eşq olsun Azərbaycan xalqına. Amin. Yaşasın Azərbaycan xalqı, eşq olsun Azərbaycan əsgərlərinə. Amin. Allah bizim ordumuzu, bizim dövlətimizi var eləsin. Allah millətimizi var eləsin. Şükür Allaha. Bu üzü qaralıqdan da canımızı qurtardıq. Torpaqlarımızı azad elədik. Bəli. İnşallah gələcək nəslimiz firavan yaşayar. Bəli, bəli. Allahın izniylə. Azad elədik. Bəli, bəli. Biz hamımız. Elhamdülillah. Azərbaycan ordusu olaraq hamımız. Bəli, bəli, hamımız. Qanımız bahasına, hamımız. Canımız bahasına, sağlamlığımız bahasına bu vətənimizi azad elədik. Qanımız hesabına işğaldan azad elədik. Bəli, eşq olsun. Mən də üzümü tutub buradan deyirəm, bəziləri yoldaşlarımız incir. Mənim o bayağı bundan öncəki bir çəkilişim olmuşdu ki, bəs mən evdə o villalarda qorxub gizlənənlərə də sözüm, onlara da aid edirəm mən. Mən o qəlbi əsgərlərimizin yanında olan insanlara heç vaxt o sözü aid eləmirəm. Eşq olsun Azərbaycan xalqına. O qaçıb gizlənənlər, o deyirək eşidək. Pul verib bankomatdan canını qutaranlar. Dizertirlər, fərarilər. Amma biz onlardan danışırıq. Biz onlardan layiqəm. Eşq olsun. Aqsaqqal öz pesatını vurdu. Eşq olsun. Mən o deyir eşidək Məmirovlar. Həmən o insanlar idi ki, qaçıb gizləndiniz, biz aldıq. Eşq olsun. Əlhəmdülillah. Yenə kasıb, kasıb təbəqədən olan, kasıb səviyyədən olan insanlar döyüşdü, aldı. Bəli, vətən kasıblarındır. Eşq olsun.